Çoxlar üçün kondisioner əsas zərurətdir. Onsuz həyata təsəvvür edə bilmirik. Bəs siz bilirdinizmi ki, əslində kondisioner müasir həyatımızın bir çox aspektlərində, o cümlədən müasir tipdə, innovativ texnologiyaların yaradılmasında və evlərimizin tikilmə tərzinin dəyişdirilməsində inqilab etmək üçün məsul olan kiçik bir qəhrəmandır. Kondisionerin tarixi əslində çox maraqlıdır. İlk kondisioner New York nəşriyyatında rütubət problemini həll etmək üçün Ulis Carrier adlı bir adam tərəfindən icad edilmişdir. 1902-ci ildə Sacred Wilhelms litografiya nəşriyyatının təlaşını təsəvvür edin. İstilik və rütubət çap prosesində xaos yaratmışdı. Mürəkkəb ağırdı, nəm havada genişlənən və büzülən kağızın üzərinə yayılırdı. Ilisin hava təmizləyicisi adlandırdığı nəhəng bir maşın daxili rütubətin sabit səviyyəsinə nail olmaq üçün soyuducu rulonlarından istifadə edərək bu problemləri həll etdi. Bu həcmli kondisionerlər tez bir zamanda otellər, fabriklər və xəstəxanalar kimi böyük binalarda qəbul edildi. Karyerin çətin ixtirası tamamilə təhlükəsiz olmasa da, soyutmaq üçün zəhərli kimyəvi maddə olan amoniakdan istifadə edirdi. Bugün istifadə etdiyimiz daha təhlükəsiz, daha yığcam və səmərli kondisionerlərin əsasını qoydu. Kondisionerlər insan ömrünü əhəmiyyətli dərəcədə artırıb. Kondisionerin ixtirası insan ömrünün uzunluğuna əhəmiyyətli dərəcədə təsir etdi. Necə? Sadə dillə desək, bugün istifadə olunan dərmanların bir çoxu temperatura həssas cihaz və avadanlıqlarla təchiz edilmiş elmi laboratoriya və həmçinin havanın temperaturunu idarə etmək imkanı olmadan ixtira oluna bilməzdi. Kondisionerlər bakteriyaları öldürən dərmanlardan, uşaq ölümlərinin azaldılmasından, xərçəng və soyuq dəymə xəstəliklərinin müalicəsi və cərrahiyyədəki yeniliklərə qədər dünyaca məşhur tibbi nailiyyətlərin mənbəyi sayıla bilər. Bəzi xəstəliklər kondisionerlər olmadan heç vaxt məğlub olmazdı. Kondisionerlər memarlıq ideyalarını dəyişib. Kondisionerlər geniş yayılmazdan əvvəl memarlar nə edirdilər? Onlar binaları maksimum hava sirkulyasiyasına imkan verəcək şəkildə dizayn edirdilər. Kölgə vermək üçün hündür tavanlar və eyvanlar və s. düzəldirdilər. Kondisionerlərlə daxili iqlimə nəzarət etmək imkanı bina dizaynında və tikintisində inqilab etdi. Bizə şüşə göydələnlər və az mərtəbəli binalar tikməyə imkan verdi. Yayın istisindən qaçıb böyük ekranda film izləməyə xoşlayırsınız. 1930-cu, 1940-cı və 1950-ci illərdə kinoteatr sahibləri başa düşdülər ki, ilin ən isti günlərində kinoteatrlarını doldurmağın ən yaxşı yolu kondisionerlərin quraşdırılmasıdır.